Çox gözəl ay gəlir. Bərəkətli ay gəlir. Rəcəblə Şaban ayı. Elə bil ikisi gəlir bizim əlimizdən tutur. Biri o birisi əlimizdən, biri vursan. Aparır biz ara Ramazana. Deyəcək edək Allahın süfrəsinə. Əgər bunlar bizim əlimizdən tutmasa Rəcəblə Şaban, biz necə gedirik süfrəyə? Onu tut Rəcəbin əlindən, tut Şaban əlindən. Get ona tərəf. Get Ramazan ayına tərəf. Çox mühüm aydı. Elə bir aydı ki, iki nəfər istisna hamıya rəhmət tökülür. Kimlərdir ki, qrup? Hədis budur, müşrikun. Allaha şirk qoşanlar. İki, o insanlar ki, muzhiru bid'atin fiddin. Dində bid'at yaradırlar. Dində olmayan şeyi gətirirlər. Olar. Birinci günün gecəsi, Rəcəb ayı sabadı, axşamı Şamazanından sonra Allah deyir, 10 dənə duan 100% qəbuldur, gəl istəməndən. Onun söhbətini eləmirik, 15-in 5-i ilə işim yoxdur, amma onu 100% qəbuldur, istər dünya, istər ahirət. Ya istədiyi verəcəm sən Allah deyir, ya istədiyindən yaxşısını verəcəm. Axır gəl istə, 10 dənə gəl istə. Birinci günü, 15-in, 30-u yaddan çartmühindən deyirəm sizə, gecəsi. Qusul almaq tövsiyə olunur. Qusul alabilir, düz qusul alır. Dün bugünün qusulunu alıram qürbətinə Allah. Şam namazından sonra 1-i, 15-i, 30-udursa 30, 29-da 29-u. Allah deyir, o üç qusulun üçün də kamil al son, bütün günahları bağışlayacağım. Adı bir dənə qusuldur da. Rəhmət aydı, ne istəyirsiniz? Dəhanə ilə Allah bizi neyini çəkir özü rəhmət. Hədis var, bu ayda kim üç gün oruç tutsa, üç gün. Allah 900 ilin ibadətin savabını verər ona. 900 il. Hədis var, bu ayda ki, 1000 dəfə qul huvallah surəsini deyə, bölə günlərə 35 dənə, 40 dənə hər gün deyə, 1000 dənə qul huvallah desə, Allah qiyamət günü 1000 dənə peyğəmbərə nə qədər əcir verəcək? Həmən şəxsi o qədər verirsin. 1000 peyğəmbərə verilən əcir. 1000 mələyə nə qədər mükafat veriləcək? Həmən şəxsi o qədər veriləcək.